Səhər saatlarında paytaxtın Nərimanov rayonu Dərnəgül şosesində yerləşən tikinti bazarında baş verən yanğın uzun müddət davam edib. Yanğının təxminən 4000 kvadrat metr ərazini əhatə edib və Fövqəladə Hallar Nazirliyinin əraziyə xeyli sayda canlı qüvvə və texnikası cəlb edilib. Yanğın təxminən 7 saat davam edib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin ümumilikdə 20-dən artıq xüsusi texnikası və 100-ə yaxın canlı qüvvəsi cəlb olunub. Havanın küləkli olması və ərazidən yüksək gərginlikli elektrik xətlərinin keçməsi yanğın söndürənlərin işini xeyli çətinləşdirib. Yanğın nəticəsində ayrı-ayrı sahibkarlara məxsus ticarət obyektlərinin içərisindəki müxtəlif çeşidli mallar tamamilə yanaraq kül olub. Sahibkarlara xeyli miqdarda ziyan dəyib. Bir anın içində elə bil ki, hamısı başladı yanmağa. Düzdür, yanğında mühafizə idarəsində zəng olundu, o xidmət də gəldi vaxtında. Amma çox təəssüf ki, o vaxtda güclü küləyin nəticəsində başqa obyektlər də başladı yanmağa. Və qısa bir anda bu obyektdə olan 1 milyon yarımlıq əmlak tam şəkildə yandı. Hər şey yanıb, hər şeyimiz, varımız, dövlətimiz buraydı, hamısı da gedib. 140-150 min civarında. Qapını aça bilmədik, qapı bağlı qaldı. O qədər alov güclüydü, istiydi, tüstüydü. Heç açılmadı qapıda, yanını getdi hər şey. Yanğında bir nəfər 61 yaşlı Razi Qasımov dünyasını dəyişib, xəsarət alanın olmadığı bildirilir. Bu hadisənin səbəbləri aydınlaşdırılır. Görürsünüz ki, artıq yanğın lokallaşdırılıb. Müvafiq komissiya çalışır. Düşünürəm ki, müəyyən müddətdən sonra müvafiq məlumatlar veriləcək. İndi dəqiqləşdirilir məlumatlar. Ərazi ilə bağlı, sahibkarlarla bağlı ümumiyyətlə say varmı? Bu dəqiqə dəqiq say müəyyən olunmayıb, amma sahibkarlarla burada xüsusi müvafiq qurumların nümayəndələri işləyirlər. Sahibkarlarla müvafiq işə aparılır. Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.2 yanğın təhlükəsizliyi qaydalarını pozma maddəsi ilə cinayət işi başlanılıb. Yanğın bazarın mərkəz hissəsində baş verib və hər iki istiqamətə yayılmalar olub. Taxtalar kiplərlə yığılıb, böyük hündürlükdədir. Yəni onların hər zaman yanan o kiplər açıla bilər və yanğın söndürənlərə xəsarət yetirə bilər. İkinci ən böyük təhlükə odur ki, mənim arxamda görürsünüzsə, yüksək gərginlikli elektrik dirəyi, təxminən 30-35 metr hündürlükdə olan elektrik dirəyi təxminən 45 dərəcə bucaq altında öz belə desək, formasını dəyişmişdir. Yəni, maili əmələ gəlib, yəni onun uçma təhlükəsi var. Yanğının səbəbləri və sahibkarlara dəyən ziyan isə aparılan araşdırmalardan sonra bəlli olacaq. Hürü Əliyeva, İbrahim Yusifli, İTV Xəbər.